Rıza Sefer Soy bilirsiniz ki biz onu defalarla demiş. 24 Noyabr 2023 yıl tarihinde tutulub. Evli olar için evinə baskın olub. Baskalı şəxslər, mülki yerli şəxslərin evə baskını deməli. Təqribən 20 nəfər adama yaxın şəxs olub. Bax o hərəkətləri evə baskın edən şəxslər əməliyyat axtarış tədbiri kimi rəsmiləşdiriblər. Ona görə biz o hərəkətlərin qanunsuz hesab edilməsinə dair şikayət ərizəsi ilə Xəzər rayon məhkəməsinə müraciət etmişdik. Yalnız iki səbəb kifayət edirdi ki, həmin şikayət təmin edilsin. O səbəblərdən biri odur ki, konstitusiyamıza görə hər bir şəxsin mənzil toxunulmazlığı hüququ var. Heç kəsin iradəsinə zidd olaraq mənzilə daxil olmaq olmaz, qadağandır mənzilə daxil olmaq. Mənzilə daxil olmaq üçün mütləq məhkəmənin qərarı olmalıdır. Bu birinci. İkinci, əməliyyat axtarış fəaliyyəti haqqında qanun var. Bunların evə baskın edənlərin istinad elədikləri qanun. Əməliyyat axtarış fəaliyyəti haqqında qanun özündə mənzildə axtarış aparılması nəzərdə tutulmuyor. Yəni, həmi konstitusiyaya görə, həmi cinayət qanunvericiliyin tərəflərinə görə, həm də ki, əməliyyat axtarış fəaliyyəti haqqında qanuna görə evdə axtarış aparılması üçün mütləq və mütləq məhkəmənin qərarı alınmalıdır. Belə bir qərar olmuyor. Bu kifayət edirdi ki, məhkəmə həmin hərəkətlərin hamısını qanunsuz hesab eləsin. Belə bir qərar olmuyor, məhkəmənin qərarı olmuyor. Məhkəmənin qərarı olmadığını evə baskın edən şəxslərin özləri də güzel başa düşüblər. O səbəbdən Rıza bəy Xəzər rayon polis idarəsindən apardıqdan sonra onun özünün əl yazmasıyla onun ərizə alıblar ki, güya özü ərizə ilə müraciət edib, gəlib evdə axtarış keçirsinlər. Mən deyirəm ki, hansı məntiqə uyğun olur? Birincisi, axtarış keçirəndən sonra o ərizənin alınması nə qədər əhəmiyyətlidir? İkincisi də ki, hansı şəxs ərizə ilə müraciət edir polis idarəsinə ki, gəlin evimdə axtarış keçirin və evində silah saxlayır. Qanunla qadağan olmaq, dövrəsi qadağan olmuş əşya saxlayır. Üçüncüsü isə hansı şəxs ərizə ilə müraciət elədiyi halda onun həyat yoldaşına xəsarətlər yetirilir, işgəncə verilir, maşında girov vəziyyətində saxlanılır. Rıza Səfərsoyun özü həyat qaydı həyat yoldaşına niyə demir ki, ay Təranə xanım, bunları mən dəvət eləmişəm, öz xoşumla, o gəlsinlər evində, evdə axtarış keçirsinlər. O səbəbdən, bu səbəblər kifayət edir ki, məhkəmə onu qanunsuz hesab eləsin. Bundan əlavə o xəsarətlərlə bağlı sənədlər də var, həkim sənədləri Təranə xanımın Xəzər rayon prokuroruna müraciət edib. Bir dəvə də olsun şəxsin adını, familiyasını çəkib, telefonuna zəng edib demiblər ki, gəl görək sənin haran əzilib, haran yarılıb, nə xəsarətin, nədən ibarətdir, bir görək kim bu xəsarətləri sənə yetirib. Yəni, məntiqlə belə nəticə gəlmək olur ki, bayaq mən dediyim kimi, Rıza Səfərsoya münasibətdə qanunun tətbiqi yox, hansısa bir başqa qüvvənin tətbiqi həyata keçirilir. O səbəbdən bax, hesab edirəm ki, məhkəmə bu formada tək bu yox, digər məhkəmələr də belə bir formada qərarlar qəbul edir. Bizim çarəmiz hüquqi müstəvidə mübarizəni davam etdirmək, məhkəmənin qərarından apellyasiya qaydasında şikayət vermək. Onu planlaşdırmaq. Hakimin qərarı nə oldu bu günlərdə? Hakimin qərarı şikayətimizi təmin eləmədi. Biz şikayət vermişdik ki, əməliyyat axtarış tədbiri qanunsuz hesab edilsin. Nə qədər ki, bayaq dediyim kimi, məhkəmənin qərarı olmamışdı. Məhkəmənin qərarı olmadan o şəxsin, istənilən şəxsin evinə daxil olmaq olmaz. Hansısa bir hərəkət aparmaq üçün. Bugün Rıza Səfərsoyun ikinci məhkəmə prosesi. Bəli. Birinci məhkəmə prosesi Bakı Şəhər Apellyasiya Məhkəməsinin qarşısındadır. O vaxt siz nə rəsadət qaldırmışdınız birinci məhkəmədə bugünkündə? Birinci məhkəmədə fevral ayının 21-də məhkəmənin Xəzər rayon məhkəməsinin növbəti qərarı çıxmışdı ki, onun həbsdə olma müddəti bir ay müddətinə uzadılsın. Bax, o bir ay müddətinin uzadılmasından biz şikayət vermişdik. Hesab eləmişdik ki, onun həbsdə olma müddətinin uzadılmasına zərurət yoxdur. Nəinki zərurət yoxdur, ümumiyyətlə həbsdə saxlanılmasına zərurət yoxdur. Bu bir.
İkincisi de ki, hüquqda belə bir anlayış var da, təqsirsizlik prezumpsiyası. Yəni o deməkdir ki, şəxsin hansısa bir cinayətə aidiyyəti olduğu sübut olunubsa, o həbs oluna bilər. Sübut olunmayıbsa da, o həbs oluna bilməz və həbsə saxlanıla bilməz. Rıza Səfərsoya münasibətdə isə, o silah məsələsi, ümumiyyətlə ona heç bir aidiyyəti olmadı, o özü də bildirir, sübutlar da yoxdur ümumiyyətlə, hər hansı bir sübutlar da yoxdur ki, birbaşa onun həmin silaha aidiyyəti olduğunu təsdiq eləsin. Ona görə o təqsirsizlik prezumpsiyasına görə o adamın həbsə saxlanılması qanunsuzdur. Bax, o qərardan şikayət vermişdi, o da təmin olunmadı. Nazim müəllim, növbəti addımlar nə olacaq? Növbəti addımımız birinci bu gün olan məhkəmənin qərarından apellyasiya şikayəti vermək və sonra deməli ayın 24-də bu ayın mart ayının 24-də onun növbəti həbsdə saxlanma müddəti başlatır. Əgər bir neçə gün ərzində onu nə qədər ki qanunla nəzərdə tutulur ki həbsdə saxlanma müddətinin həbsə saxlanma müddətinə qurtarmasına 20 gün qalmış, ən azı 20 gün qalmış, müstəntiq istintaq hərəkətlərini başa çatdırmalıdır və göndərməlidir ittiham aktının tərəfləri cinayət işindən tanış edib, ittiham aktını göndərməlidir prokurora. Əgər o formada hərəkətlər olmayacaqsa da, bizim hərəkətlərimiz yenidə məhkəmə nəzarəti qaydasında şikayətlərimiz davam edəcək digər məsələlərlə bağlı. Onun məsələn, telefon danışıqlarına qoyulmuş qadağalar var, görüşlərinə qoyulmuş qadağalar var, o istiqamətdə hərəkətlərimiz davam edəcək. Yox, əgər göndərəcəksə də, onda deməli biz yəqin ki, məhkəmədə görüşəcəyik. İşin araşdırılma mərhələsində. Buraxılmış onun müdafiə hüququnun pozulmasına dair bütün məsələləri artıq növbətdə və məhkəmədə qaldırmağa hazırlaşacaq. Yəni, məqsəd Azərbaycan daxili bütün məhkəmə mərhələlərini keçmək, qanunsuz olan bu bütün hərəkətlərin hamısını Avropa məhkəməsinə çıxartmaq. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Salam Məncədə, xeyirli olsun. Hər vaxtınız xeyir. Sağ olun ki, izləyirsiniz, gəlirsiniz davamlı. Buyurun, siz nə deyə bilərsiniz Rıza bəy? Nazim, müəllim, ətraflı ümumiyyətlə prosessual məsələləri geniş şərh etdi, çox sağ olsun. Mən isə öz növbəmdə bugün Rıza bəyin prosesinə, məhkəmə prosesinə gəlib, ona öz dəstəyini ifadə edən hamıya təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm həm xanımlara, həm də kişilərə əziyyət çəkib gəliblər. Mən elə gəlir ki, hər kəs bu proseslərdə aktiv şəkildə iştirak etməlidir və öz dəstəyini ifadə etməlidir. Biz yalnız bununla qanunvericiliyin əməl olunmasına nail ola biləcəyik. Yəqin ki, bütün proseslərdə dostlar gəlib həm Tərana xanıma, həm də ümumiyyətlə Rıza bəyin mübarizəsinə dəstəklərini ifadə edirlər. Siz buyurun. Bölüm Amzət bəyin fikirlərinə qoşulan Rıza bəyi sənə dəstəkləyəcək və dəstəməklər də davam edəcək. Onda yaxın ki, yeri o üç dənə instansiya məhkəməsi o Rıza bəy kimi ləyaqətli, şərəfli qazımızı haqqı hüququn təmin edilməyəcək. Çıxardırıq Avropa məhkəməsinə. Yəqin ki, orada haqqı hüququ tanıyan bir məhkəmə olacaq. İnşallah. Hər bir siyasi məhbus, hər bir siyasi məhbus özünü tək bilməli deyil. Hər bir siyasi məhbusun yanında, onun ailəsinin yanında olmalıyıq. Onun hüquqlarını müdafiə etməliyik. Hər birimizin vətəndaş olaraq borcumuzdur. Təşəkkür edirəm. Sağ olun, var olun. Kimin sözü var? Buyurun. Tərana xanım, sizi buyurun. Başqa kimsə nəsə demək istəyir? Şərlənərək həbs olunmuş bütün siyasi məhbuslərə azadlıq tələb edir. Ədalət yerini tapmalıdır. Qanunsuz həbs olunmuş siyasi məhbusların hamısına azadlıq tələb edirik. Rıza bəyə azadlıq tələb edirik. Allah bir dəyişdirilər, bıraxılmalıdır da. Onlar cəmiyyətin gözüdür. Mən buradan xatırladım ki, Rıza bəy Qarabağ ikinci qrup Qarabağ döyüşçüdür, qazimizdir. Elə deyir Tərana xanım. Buyurun. Qarabağ döyüşçüdür, qazimiz. İkinci qrup əli Rıza Səfərsoy xanımı Tərana xanım. Buyurun. Demək dostlar, Rıza Səfərsoy
Birinci Qarabağ savaşında 16 yaşında könüllü olarak Azərbaycan torpaqlarının ərazi bütövlüyünü qorumaq üçün döyüşlərə atılıbdı. Sonra isə ali təhsilli zabit olarak Azərbaycan ordusunda 16 il xidmət edibdi. Öz can sağlığını vətənə fəda edərək 2-ci qrup hərbi əlil olubdu. Hal-hazırda Rıza bəy ağır ürək xəstəsidir. Bu Azərbaycan hakimiyyəti Rıza bəyi müalicə etdirmək əvəzinə, dövlət hesabına sağlamlığını bərpa etmək əvəzinə Rıza bəyi siyasi ictimai fəaliyyətinə görə şərləyərək həbs edibdi. Rıza bəy siyasi fəaliyyətinə görə dəfələrlə təqiblərə, təzyiqlərə məruz qalıbdı. 24 noyabr Azərbaycan hakimiyyətinin buyruq qulları, mən belə deyərdim, çünki onlar əgər gerçəkdən də polis olmuş olsaydılar, məhkəmə qərarı ilə bizim evimizə daxil olardılar, qapını döyərdilər, sivil qaydada hüquqi dövlətin polisi olaraq vətəndaşla vətəndaş kimi rəftar edərdi. Mənim sağlamlığıma ciddi zərər vurublar, Rıza bəy Səfərsoyu şərləyərək həbs ediblər, bizim evimizdə heç uşaq oyuncağı, tapanca belə olmayıbdı, dəfələrlə mən bunu demişəm, yenə də altını çizərək söyləyirəm. Rıza bəyi güya qanunsuz silah saxlama maddəsi ilə həbs ediblər, qanunsuz olaraq həbsdə saxlayırlar, telefon danışıqlarına, görüşlərinə qadağa qoyublar. Bu da bir daha göstərir ki, Azərbaycan hakimiyyəti Rıza bəy Səfərsoy sırf siyasi, ictimai fəaliyyətinə görə həbs edibdir. Rıza bəy Səfərsoy Alov Partiyasının sədridir, Milli Müqamət Hərəkətinin yaradıcılarından biridir. Rıza bəy Səfərsoyu hər kəs bilsin ki, heç bir cinayət əməli yoxdur. Sırf siyasi, ictimai fəaliyyətinə görə şərləyiblər, həbs ediblər. Buradan da bütün vicdanı, qeyrəti, namusu, şərəfi olan hər bir azərbaycanlıya müraciət edirəm ki, Rıza bəy Səfərsoya və bütün siyasi məhbuslara dəstək olaq, onların azad edilməsi üçün öz dəstəyimizi göstərək. Bir daha deyirəm, Azərbaycan hakimiyyətinə müraciətən deyirəm, İlham Əliyev, şərləmə, azad et. Buyruq qulların səndən xəbərsiz bu şərləmə hərəkətini edirsə onları cəzalandır. 300-ə yaxın siyasi məhbusu dərhal azad et. Yetər artıq, bu qədər repressiyalara son qoyulsun. Siyasi məhbuslar azad edilsin. Xalqın tələbatına əməl edilsin. Deyəcəklərim bu qədər. Bütün siyasi məhbuslara və qanunu, hüququ pozulan hər bir Azərbaycan vətəndaşına hüquqlarının bərpa edilməsini tələb edirəm. Mən bir vətəndaş olaraq Rıza Səfərsoy bəyin haqsız, günahsız tutulmağına qətiyyətlə naraziyam və bütün siyasi məhbuslarımızı azad etsinlər. Biz bir Azərbaycan vətəndaşı olaraq, xalqı olaraq azad dövlətdə və azad yaşamaq istəyirik. Bizim yaşamağımıza, azad yaşamağımıza imkan vermirlər. Qorxu və qətiyyət içindəyik. Ümumiyyətlə bütün Azərbaycan xalqına azadlıq tələb edirəm. Çarə yoxdur yarə, əbsəm, ey könül, yar istəmə. Dərdə üçün dərman bulunmaz, rəncə timar istəmə. Münkirin iqrarı yoxdur həqqə, ey sahib nəzər. Həqqə iqrar eləsən, münkirdən iqrar istəmə. Bu hakimiyyətdə haqq ədalət yoxdur. Ədalət yoxdur. Biz bundan imdad istəməməliyik. Bizim ancaq əlazımız özümüzə qalıbdır. Xalq ayağa qalmalıdır və Rıza Səfərsoy başda olmaqla bütün siyasi məhbusların hamısını azad etməliyik. Bilməliyik ki, bizim xalqımız azadlıqda deyil. Xalqımız məhbusdur. Ona görə də bütün xalqımıza azadlıq tələb edirəm. Azadlıq! Azadlıq!